22 iyul Milli Mətbuat Günü münasibətilə Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsi və Azərbaycan Mətbuat Şurasının birgə təşkilatçılığı ilə İslam Həmrəyliyi və Media mövzusunda konferans keçirilir. Konferansda Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsi və Azərbaycan Mətbuat Şurasının rəhbərliyi, Milli Məclisin deputatları, din xadimləri və media nümayəndələri iştirak edirdilər. Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı konferansı açaraq bildirdi ki, Həsən bəy Zərdabi tərəfindən əsası qoyulan Azərbaycan kütləvi informasiya vasitələri bütün şərq ölkələrinin mediası arasında qabaqçıl yerlərdən birini tutub. Azərbaycan mətbuatı çox böyük tarixi yol keçib. Sovet dövründə də mətbuatımız inkişaf edib. Mətbuatımızın inkişafına Ulu Öndər Heydər Əliyev daim diqqət yetirib. Prezident İlham Əliyev də bu sahəni diqqətdə saxlayır. Bu günlərdə jurnalistlərə veriləcək mənzillər yeni binanın tikintisinə başlanması mətbuata diqqət və qayğının bariz nümunəsidir. Sonra çıxış edən Milli Məclisin deputatı, Mətbuat Şurasının sədri Əflatun Abbaşov, Azərbaycan xalqının həyatında mətbuatın böyük rol oynadığını söylədi. Bildirdi ki, Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsi mediaya ən açıq qurumlardan biridir. Azərbaycan istər İslam Əməkdaşlıq Təşkilatında, istərsə də digər qurumlarda İslami dəyərləri daim yüksək qiymətləndirir. Buna böyük önəm verir. Bir müddət əvvəl Bakıda keçirilən İslam Həmrəyliyi oyunlarının təşkili də İslam ölkələri arasında əlaqələri möhkəmləndirməyə xidmət edir. Çünki İslam sülh mərhəmət dinidir. Milli Məclisin deputatı, Azərbaycan qəzetinin baş redaktoru Bəxtiyar Sadıqov ölkəmizdə zərərli dini təriqətlərdən danışdı. Bildirdi ki, təriqətlərin nümayəndələri sadə insanlar arasında təbliğat aparır. Hər kəs, o cümlədən, media dini radikalizmə, ekstremizmə qarşı mübarizə aparmalıdır. Ulu Öndər Heydər Əliyevin mətbuata böyük önəm verdiyini qeyd edən Azərbaycan Yazıçılar Birliyinin katibi Rəşad Məcid bildirdi ki, Prezident İlham Əliyevin son illərdə mətbuata göstərdiyi diqqət və qayğı da bunun bariz nümunəsi və davamıdır. Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsi media ilə sıx əməkdaşlıq şəraitində işləyir, dini maarifləndirmə ilə bağlı tədbirlərin keçirilməsi və onun kütləvi informasiya vasitələrində əks olunması müsbət haldır. Qafqaz Müsəlmanları İdarəsi sədrinin müavini Qəmər Cavadlı, Əkinçi qəzetindən bu günə qədər mediada dini dəyərlərə özünə məxsus münasibət bildirildiyini qeyd etdi. Diqqətə çatdırdı ki, Sovet dövründə pan-islamizmlə mübarizə siyasəti yer edilib. Bizim jurnalistlərimiz İslam dinini yox, onun ətrafındakı mövhumatçı xurafatçılığı tənqid edirlər. İslam dini ilə media arasında qarşılıqlı münasibətlər sistemi formalaşıb. Son illərdə dini icmaların, qurumların nəzarəti altında olan kütləvi informasiya vasitələrində, həmçinin dövlət mediasında dini dəyərlərə çox həssas münasibət görünür. Jurnalistləri Həsən bəy Zərdabi kimi xurafata qarşı mübarizə aparmağa çağıran Qəmər Cavadlı bu mübarizədə mətbuatın köməyinə ehtiyac olduğunu söylədi. Konfransda digər çıxış edənlər milli mənəvi, o cümlədən dini dəyərlərin, multikultural ənənələrin qorunması və təbliği istiqamətində kütləvi informasiya vasitələrinin üzərinə düşən vəzifələr barədə müzakirələr apardılar. Kütləvi informasiya vasitələri İslam Həmrəyliyi ili ilə əlaqədar, Prezidentimizin verdiyi sərəncamla əlaqədar çox dəyərli yazılar vermişdir. Burada çox dəyərli fikirlər səslənmişdir. Eyni zamanda İslam Həmrəyliyi oyunlarının keçirilməsi zamanı da İslam Həmrəyliyi çərçivəsində irəli sürülən bu ideyanın zəruriliyi, vacibliyi bir daha Azərbaycan mətbuatında geniş şəkildə işıqlandırılmışdır. Sonda mətbuat günü ilə əlaqədar bir qrup jurnalistə mükafatlar təqdim olunur.